Hazırda ölkə ərazisində dözülməz isti hava şəraiti davam edir. Milli Hidrometeorologiya Xidmətinin avqust ayının 13-ü saat 10-a olan rəsmi açıqlamasına görə Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvanda və əksər rayonlarda havanın temperaturu iqlim normasından 6 dərəcə yüksək olub. Belə ki, Bakıda və Abşeron yarımadasında temperatur 41 dərəcə, Gəncə Qazax zonasında 40 dərəcə, Naxçıvanda 44 dərəcə, Aran bölgəsinin bəzi ərazilərində isə 45 dərəcəyə qədər yüksəlib. Qeyd olunub ki, bürkülü hava şəraiti avqust ayının 17-sinə qədər davam edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, eləcə də Fövqəladə Hallar Nazirliyi əhaliyə təcili çağırış edərək son dərəcə ehtiyatlı olmağı, günün altında dayanmamağı və işləməməyi, bol sərin mayələr qəbul etməyi və yanğınla bağlı təhlükəsizlik qaydalarına maksimum şəkildə əməl etməyi tövsiyə edir. Hər hansı bir təhlükə zamanı 112 qaynar xəttə zəng edə bilərsiniz.